Gəncə Dünya Məktəbi Ümumilli Lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr etdiyi İncəsənət və İdman Festivalının final mərhələsi gerçəkləşdi. May ayının 21-dən start götürən festivalın yekun mərhələsi iyun ayının 15-də həyata keçirildi. Qeyd edək ki, Gəncə şəhərində reallaşan və 3 mərhələdən ibarət olan festivalda 8 rayon və şəhər daxil olmaqla 70-dən çox məktəb iştirak edib. Festivalın əsas məqsədi istedadlı şagirdləri üzə çıxarmaq, region məktəbləri arasında dostluq əlaqələri qurmaq və yeni əməkdaşlıqlara şərait yaratmaqdır. Festival ümumilikdə instrumental ifaçılıq, solo ifaçılıq, mini futbol, voleybol, karate-do, şahmat, rəsm və rəngkarlıq, inşa, bədii qirayət və aktyorluq, rəqs, robotehnika daxil olmaqla 11 nominasiya üzrə keçirildi. Mən Zeynalova Nigar. Heydər Əliyev 100 illiyi ilə bağlı Dünya Məktəbinin hazırladığı festivalda qoşulmuşam və ikinci yerə layiq görülmüşəm. Mən Dünya Məktəbinə çox təşəkkürümü bildirirəm və Kukla Teatrının direktoru Fərman müəllim və Zülfiyə xanıma çox təşəkkürümü bildirirəm ki, mənə çox köməkli oldular və hər zaman arxamda duran valideynlərimə də təşəkkürümü bildirirəm. Bu festivala qoşulmaq mənim üçün çox xoş oldu. Üçüncü yerə layiq görüldüm və xoşbəxtəm. Uşaqlıqdan bəri piyano ilə məşğul oluram. Bu il 7-ci sinifə məktəbi bitirirəm. Fortepiyanonun arxasında getmirəm. Amma incəsənətin bu sahəsinə yiyələnmək mənim üçün çox xoş oldu. Hətta həmçinin bu festivala qoşulmaqda. Heydər Əliyevin 100 illiyi ilə bağlı keçirilən müsabiqada birinci yerə layiq görülmüşəm. Dünya məktəbində bu müsabiqə keçirildi. Yəni, mən qurur duyuram ki, yəni, belə bir müsabiqədə iştirak etmişəm və bugünkü üçün çox sevincliyim, yəni, sevincimi sözlə ifadə edə bilmirəm. Gəncə Dövlət Dram Teatrının binasında təşkil olunan qala gecəsində festivalın qaliblərinə diplom və mükafatlar, müxtəlif hədiyyələr təqdim edildi.